Kanalımız Erməni şərəfsizləri tərəfindən şikayət olunur. Videonu bəyənib kanala abunə olun ki, Ermənilər kanalı şikayət edə bilməsin. Rəylərdə Xankəndi Azərbaycandır yazmağınızı xahiş edir. İranda məskunlaşan və özlərini Hüseyinçilər və ya Azərbaycan Müqavimət Hərəkatı adlandıran radikal İslamcı qüvvələr Azərbaycanın Şuşa şəhərinin adını erməniləşdirərək Şuşi kimi təqdim edirlər. Konkret nöqtə Azad İrana istinadan xəbər verir ki, qruplaşmanın bu yaxınlarda yaratdığı Azərbaycan Araşdırmalar Mərkəzi son günlər Şuşada keçirilən Zəfər Qurultayı əleyhinə silsilə yazılar dərc edib. Həmin yazılarda Azərbaycanın Şuşa şəhəri davamlı olaraq Şuşi kimi təqdim edilir. Maraqlıdır ki, Hüseyinliyin qruplaşmasının üzvləri özlərini dildə güya dindar, Azərbaycan dövlətçiliyinin və xalqının təşəbbüskeşi və vətənpərvər insanlar kimi qələmə verərək səmimi dindarları aldatmağa və öz məqsədləri üçün istifadə etməyə çalışırlar. Qeyd etmək lazımdır ki, İranda Şuşa şəhərinin adını ermənilər kimi təqdim edən əsas dairələr Ermənistanın sərhədini və təhlükəsizliyini özləri üçün qırmızı xətt elan edən, əvəzində isə Azərbaycana qarşı barışmaz düşmən mövqeyi sərgiləyən Sepah, İttilat və onların Salar Seyfəddini kimi erməni təşəbbüskeşi olan əlaltılarıdır. Bu fakt isə göstərir ki, Hüseyinçilər dildə İmam Hüseyin deyib şəxsi etsələr də əməldə haqq tərəfdarı deyirlər. Ermənilər və onları dəstəkləyənlərin tərəflərində olub, ağalarının sifarişlərini yerinə yetirirlər.